Salam dəyərli dostlar. Dünən Asiya Az saytının baş redaktoru, köhnə dostum Cəfər Cəfərov zəng vurub dedi ki, bildiyiniz kimi o həm də yaxın vaxtlarda məhbəsdən çıxıb müraciət elədi ki, istəyirəm məhbus olan qardaşlarımıza kitab köməyi eləyək. Mən çox adama müraciət eləmişəm. İstəyirəm sən də qoşulasan. Yəni, kitab müəllifi kimi, kitablarla əlaqəli insan kimi. Mən də heç bir tərəddüd etmədən razılıq verdim, məmnuniyyətlə dedim. Və elə gələn kimi bugün redaksiyamıza çıxmış kitablarım, yəni dövri olmayan, daima lazım olan kitablardan yığdım. 10 dənə olan da var, 20 dənə də olan da var. Onları istəyirəm məhbus qardaşlarımıza göndərim və hamısının üstünə ad bilinmədiyi üçün elə müəllifdən məhbus qardaşlarıma kimi belə avtoqrafda yazdım. Mən istəyirəm onları, hansıları göndərmişəm onları sizə deyim. Mənim üçün dəyərli olan Avesta gerçəyi kitabıdır ki, Azərbaycanın qədim bayramlarını, ənənələrini, adətlərini özündə ehtiva eləyən bir kitabdır. Xüsusən də Novruz və Çərşənbələr barədə bilinməyən bəzi şeyləri 20 illik yaradıcılığımın məhsulu kimi üzə çıxartmışam. Yəni, ən axırıncı, 40-cı kitabımdır bu. Məmnuniyyətlə 10 ədəd, 10 nüsxə məhbus olan qardaşlarımıza göndərirəm. İkinci, məncə elə türmə həyatında çox lazım olan Böyük Şərin Düşməni adlı bir kitabdır. Amansızcasına oğlanları ilə bir yerdə qətlə yetirilən Etibar Elkinə həsr eləmişəm, onun həyatına, gördüyü işlərə və dünyadakı şəhərin nə cür təcalla eləməyinə, qarşı mübarizə aparmaq metodlarından burada çox şeylər var, yəni oxuyanlar bilər. Bu kitabdan da 20 nüsxə, belə deyim ki, ərmağan eləyirəm. Bir kitabım da var, Hansı gün doğulmuşsunuz, 2004-cü ildə çıxıb. Burada astrolojidir, fərdi yanaşmalardır, fərdi qaraskop. Gün və gün, belə də ki, xarakterin çözümüdür, təhlilidir. Bir də həmin gün doğulan adamların adları var, məşhur adamların adları var. Yəni, hər kəs öz tarixini oxuyub, xarakterini müəyyən qədər təyin edə bilər. 1 yanvardan 31 dekabra qədər, hətta 29 fevral da bunun içində var. Yəni, ən çox alınan, oxunan kitablarımdan biri olub vaxtı ilə, 2014 artıq 15 il keçib üstündən, amma özümdə müəyyən qədər var. Bu 20 ədəd, 20 nüsxə məhbəs həyatı yaşayan qardaşlarıma göndərirəm. Və mənim bir şeir kitabım da var, Mən Susa Bilmədim. Bu kitabdan da göndərirəm 10 ədəd. Yəni, mən şair deyiləm, ideal deyiləm şairliyi, amma 4-cü şeir kitabımdır. Ümumiyyətlə bu 30-cu kitabdır. Bunun çox haiküylü təqdimat mərasimində olmuşdu. Yəni içimdən doğan hisslərin belə deyək ki, sətirlərə oxuması deyək şeiriyyətdən daha çox. Adını da mən susa bilmədim. Ona görə qoymuşam ki, bu ancaq susa bilməyənlərin, zalımın zülmünə, haqsızlığa dinlənən, danışan, etiraz bildirən insanların kitabıdır. Belə deyək ki, susmaqdan qorxmayanların kitabıdır. Yəni, oxuyanlar biləcək bunu, inşallah oxuyarsınız da hər biriniz. Və bir kitab da var, dostumun kitabıdır, Baba Babazadənin. Bir zamanlar bizim qəzetdə də gözəl köşə yazıları ilə çıxış eləyirdi. Səmalardan gələn səsin sədası. Yəni, bu kitabda fəlsəfi, dini baxışlar, millətin oyanışına, idrakına səbəb ola bilən yolların təhlilləri göstərilib. Duyğusallıqdan var, yəni könül rahatlığını qazanmağın yollarından var. Bu kitabdan da məndə qalmışdı, bir vaxt 20 ədəd vermişdi dost tanışa, anlayan insanlara paylamaq üçün. Amma məndə 9 ədəd qalıb, bunu da qalın üzdü, yaxşı belə deyim, materialla çap olmuş kitabdır. Bu kitabı da göndərirəm. Bu baba-babazadən şəkili belə deyək, hazırdır, hər hal-hazırda. Bu kitabı da ərmağan eləyirəm sizlərə. Yəni, belə təşəbbüs gözəl şeydir. Çünki
Cəfər Cəfərov dedi ki, orada biraz məhduddur kitab oxumaq, alınmır, yəni əldə eləmək biraz çətindir. İndiki kitablar da çox bahadır filan. Ona görə mən hələlik bunu ərmağan elədim. Mən istəyərdim ki, bu təşəbbüs davam eləsin və hər zaman belə deyək, əlimizdə olan, hətta başqalarının kitabı da olsa, üstümüzdə varsa, artıq varsa onları göndərib qoy oxusunlar. Hətta oxuyub bitirdiyimiz kitablar da olsa, çünki orada vaxt çox çətin gedir, əziyyətli gedir, ağır gedir. Ona görə bu asudə vaxtı təmin eləmək üçün belə kitablar oxumaq lazım ki, insanlar təfəkkürü inkişaf eləsin və necə deyim, nələrsə öyrənmiş olsunlar. Boşuna vaxt itkisi bu dəqiqə dünyada ən belə deyim, insana zərər vuran itkidir. Nə deyim, Allah qapılarınızı açsın, Allah yolunuza çıraq olsun, günahsızların daha tez azad olunmasına Allah Təala zəmin yaratsın. Məndən də bu qədər. Sağ olun, salamat qalın.